Bugün bizim şəhidimiz Pərvin Əlizadənin, baş leytenant Pərvin Əlizadənin atası Gözəl Ağsaqqal, canımız, ciyərimiz Vüqar qardaşın 53 yaşı tamam olur. Mən bugün ailəm adından, öz adımdan Vüqar qardaşın 53 yaşını təbrik eləyirəm. Həyatda ne eləyim deməsin. Həyatda uzun ömür, can sağlığı arzu eləyirəm. Vüqar qardaş həqiqətən də gözəl qardaşlardan biridir. Yəni mən onunla uzun müddət dostluq eləyirəm, yoldaşlıq eləyirəm, qardaşlıq eləyirəm. Yəni özümə fəxr bilirəm ki, həqiqətən də Vüqar qardaşla dostluq eləməyimi özümə fəxr bilirəm. Vüqar qardaş həqiqətən də o kəsdiyimiz çörəyə hörmət qoyan, dostluğa hörmət qoyan, dəyər verən qardaşlardan biridir. Bugünkü günü Vüqar qardaşın yanında müəyyən səbəblərə görə mən olanmadım. Mənim canım, ciyərim, el oğlum Kobra sahib Vüqar qardaşla bir yerdədir. Mən sahibdən xahiş eləyirəm ki, mənim əvəzimdən Vüqar qardaşı təbrik eləsin. Vüqar qardaşın mənim əvəzimdən alnından öpsün. Vüqar qardaş özünə dəyər verən, şəhidinə dəyər verən, özünə hörmət qoyan bir şəhid atasıdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah Taala'dan arzu eləyirəm ki, Allah Taala Vüqar qardaşa 100-150 yaş qismət eləsin. Qoy həmişə şəhidlərimizi yaşatsın. Bizim şəhidlərimiz bizim 30 illik alnımıza yazılan o ləkələri alnımızdan sildi. Ali Baş Komandanın yumurcuq eləyib alnı açıb bütün torpaqlarımızı xilas elədi və canlarını fəda elədilər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Vüqar qardaşa da, dəyərli qardaşımıza, Bərdənin Ağsaqqalına uzun ömür, can sağlığı arzulayıram. Öz adımdan, ailəm adından uzun ömür, can sağlığı. Həyatda ne eləyim deməsin. Öpürəm, bağrıma basıram. Sahibi də Vüqar qardaşlar, dəyərli qardaşlar. Öpürəm sizi, bağrıma basıram.